Söhbət zamanı bundan əvvəl keçirilən görüşlər məmnunluqla xatırlandı. İSESCO-nun baş direktoru Şuşaya bu dəfəki səfərində burada çox böyük inkişaf proseslərinin və dəyişikliklərin şahidi olduğunu bildirdi. İşğal zamanı ermənilər tərəfindən tamamilə dağıdılmış məscidlərin yerində yeni məscidlərin inşa edilməsinin İslam dininin dəyərlərinin qorunması baxımından əhəmiyyətini vurğuladı. Görüşdə işğaldan azad edilmiş ərazilərdə böyük bərpa və yenidən qurma işlərinin getdiyi məmnunluqla qeyd olundu. İSESCO ilə Azərbaycan arasında uğurlu əməkdaşlığın həyata keçirildiyi bildirildi, əlaqələrimizin bundan sonra da genişlənəcəyinə əminlik ifadə olundu və perspektivlər barədə fikir mübadiləsi aparıldı. İSESCO-nun baş direktoru Prezident İlham Əliyevə xatirə hədiyyəsi təqdim etdi.